gelecek aydın olsun diye aydınlaşabilirik mi? Ali təhsilin ve orta təhsilin üzerine çok büyük yük düşür. Müəllimlerin yanaşması gənclere değişmeli. Müəyyən yaş dövrü keçir. Deyir, bugündən sonra nə oxumaq? Təhsil həddindən artıq uzun müddətlidir. Bütün sahələr üzrə mütəxəssislərimiz olsun. Təhsilimizi o qədər sürətlə irəlilətməliyik ki. Onlar düşünməyi bacarmalıdır. Bizim universitetlər də reallığa yaxınlaşmalıdırlar. Praktika keçirlər, puanı öz gözləri ilə görürlər. Əgər müəllim öz fənnin yeniliyi ilə tanış deyilsə, o tələbiyə hansı yeni bilikləri verə bilər? Sponsorlar: Min Bərəkət, Halal Nemət və Z Times xaricdə təhsil şirkəti.